Aseytim olur. Mən elə ilk xəbərlə başlayayım. Hələ ki zəngimiz yoxdur. 012-592-7104 nömrəmiz aktivdir. İsveçdə qadın güləşi üzrə açıq beynəlxalq turnir keçirilib. Turnir qadın güləşçilərin reyting hallarının hesablanacağı ilk yarışdır. Hörmətli dinləyənlər, komandamızın lideri Maria Stadnik turnirdə iştirak edib. 50 kilogram çəki dərəcəsində mübarizə aparan təmsilçimiz arzulu olaraq Rumıniya, Kanada və Amerika Birləşmiş Ştatlarından olan rəqiblərini mübarizədən kənarlaşdıraraq finala yüksəlib. Finala qədər 3 rəqiblə görüşən Maria Stadnik bütün görüşlərini vaxtından əvvəl və tam üstünlüklə başa vurub. Rəqiblərindən ümumilikdə 32 xal alan təmsilçimiz heç bir rəqibinə xal verməyib. 50-ci görüşdə olimpiya oyunlarının 2 qat gümüş və bürüz mükafatçısı dünya və 6 qat Avropa çempionu Maria Stadnik, Stadnikin rəqibi ötən ilin Asiya və dünya çempionu Yui Susaki olub. Gərgin keçən final qarşılaşmasında son saniyələrdə 2-1 hesabı ilə üstün olan Maria Stadnik bu üstünlüyü qoruya bilməyib. Qarşılaşma 2-2 hesablı bərabərliklə yekunlaşıb. Son xalı rəqib qazandığından görüşün qalibi də o olub. Maria Stadnik turnirin gümüş medalına yiyələnib. Hörmətli dinləyənlər, yenə də finalda bəxti gətirməyib. 012-596-7104 nömrəmiz aktiv hörmətli dinləyənlər. Və bizim idmanda başlar altında Instagramda və Facebookda səhifəmiz var. Bəyənimizə dəstək olun. Topun axtarışına düşmüşük. 596-7104 açılmayan 31 xana sizi gözləyir. Və bizə bir sait, 2 samit lazımdır xanımlar və cənablar. Qaliblər üzə edirlərinə qazanacaqlar. Daha bir xəbər oxuyum sizə. Norveçli kanki sürən olimpiya rekordu müəyyənləşdirib. Norveçli kanki sürən Howard Lawrence'ın Cənubi Koreyanın Pyeongchang şəhərində keçirilən 23-cü qış olimpiya oyunlarında qızıl medal qazanıb. 26 yaşlı idmançı 500 metr məsafəni 34,41 saniyə qət edərək yeni olimpiya rekordu müəyyənləşdirməklə birinci olub. Cənubi Koreyadan olan Min Kyu-cha gümüş, Çinli Tin Yu-go nə gözəl adlar var. Tin Yu-go isə bürünc medal qazanıb. Qeyd edək ki, qış olimpiya oyunlarına fevralın 25-də yekun vurulacaq, hörmətli dinləyənlər. Zəngimiz var. Qəbul edək. Axşamınız xeyir. Kimlə danışdı? Şəhlə xanımla. Necəsiz? Çox sağ olun. Necəsiz? Niyə bir kefsiz? Bir kef deyirəm. Niyə dərdlisiz, fikirlisiz? Nə baş verib? Yox, heç nə baş verib. Niyə enerjili deyilsiz onda? Sualı belə qoyuram. Nədir sizi narahat edən? Həmişə belə yanda. Nədir sizi narahat edən? Nədir sizi düşündürən? Nədir problemi biz? Doğrudan mı? Bəli. Allah işinizi avan diləsin. Amin. Heç nəyində fikrini çəkməyin. Həyat öz çətinlikləri ilə maraqlıdır. Hər günümüz ha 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 hi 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 hu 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 olsa, o zaman biz özümüz beləlikdə özümüzü öldürərik. Yəni artıq bir növ o ifadəmə gözürsən də biraz qudurğanlıq baxımından. Çox çətinlik yaşamaq da bir şey deyil amma çox belə şahşahalarla yaşamaq da bir şey deyil. Yəni, ona görə də ürəyinizi buz kimi salın. Sizin ilk alo demənizdən mən gördüm ki, siz nəsə sıxıntı çəkirsiniz. Amma düşünməyin, yaxşı mı? Yox, elə də deyil. Ya, mənə də yox. Mənə də yox. Şəhla xanım, nə ilə məşğulsuz? Evdar qalın. Hmm. Yaxşı, idmanla futbolun arabası necədir? Ha. Amma bildiniz ki, hədiyə var, istədiniz qoşulasız, uzaqsız, eləmi? Bir dənə duraq burada, bir dənə duraq burada. İlk dəfədir mi qoşulursunuz? Bəli. İlk dəfədir mi dinləyirsiniz? Bəli. Ya, ilk dəfədir dinləyirsə, yaxşı, bu cümlə hardan çıxdı ki, sizdə hədiyə var? İlk dəfədir dinləyirəm deyəndə ki, qoşulan olub evdən, ancaq heç vaxt. Kim olub? Kim olub, deyin görün. Nare xanım mı? Yox. Aha, kim olub bəs? Ya niyə bizim dinləyicimiz istəyir? Nədir bu? Böyük sirdir mi? Yəni adın deyə problem yoxdur. Bizi şikayət eləyə... Hə, bir başa düşdüm. Bizim şikayət eləyən adını vermək istəmirsiniz ki, sonra qoşmayaq ona evlə, əgər belə başa düşürsünüz. Bir iki dəfə qoşulur, çox çətinliklə. Ya xanım, mən bir şey söyləyim. Azərbaycan əlifbasında neçə hərf var? 32-dür. Düzdür mü? Top sözündə neçə hərf var? 3 hərf var, düzdür mü? Yaxşı, bizim efirə... Ya, ya, dur. Xanım, dinləyin məni. Bir şey söyləyim sizə. Bir saat ərzində bizim proqrama 30 zəng gəlirsə,
Bizim 30 dinleyicinin 30 da qalib olsa, biz onda aya bilirsinizmi nə qədər qazanmalıyıq ki, sizi də o qədər qazandıraq? Ha, baba o zaman yani bizi qınamayın. Yani bəxt üzərində də onsuz hər şey. Bir xana deyin aça. 25 deyirəm. Qulaq asıl. Mənə çatmır həqiqətən. Cavab səhvdir. Teşəkkürlər. Mənə çatmır həqiqətən. Yani bizə lazım deyil şu hərfi. Bizim efirə ən aşağısı bir saat ərzində 20 zəng gəlirsə, varmı ümumiyyətlə Azərbaycan teleradio məkanındakı hansısa bir proqramı 20 nəfər zəng gəlirsə, onun 20-si də udmalıdır. Hələ mən ən azı deyirəm, ha? Maksimum 30-35 adam qoşulur. Yəni, bunun 30-35-i uçsa, onda mənim altımda, nə bilim, 1 milyonluq varmı 1 milyonluq avtomobil? Var, var. 1 milyonluq avtomobil mənim altımda olmalıdır, 1 milyonluq da Elnurun. Var, ax, var da, niyə deyirsən? Yox. Altımızda mı? Var, var. Hə, bu birinci məsələ. İkinci məsələ də düşünürəm ki, Azərbaycan hətta radio məkanında ən çox hədiyə verən proqram bizim proqramdır. Amma uda bilmirsinizsə və yaxud da bu bəxt yarışıdırsa 8, 7, 6 dostlardan hədiyələr falan verdik. Yəni, nə etməliyim, mən başa düşə bilmirəm. Tamam, Əlisi, Vəlisi, Həsən, Hüseyni, nə bilim, Ayşəsi, Leylası, Nərgiz, Ürviyəsi, hərəsi bir efirə qoşsam, tamam, siz yarışmayın, biz sizə hədiyə veririk, sağ olun, qoyur mu telefonu, belə şey olar mı? Var mı? Bir efirə proqram varsa... Yəni, onu qeyd edək ki, hər gün bizdə qalib olur. 100%. Yəni, danışanda biraz ədalətli danışan. İdmanda səhifəsində yazılar Maral xanım bizi salamlayır, necəsi söylüyür və nəyin axtarışındasınız? Topun. Bəli. Sənan bəy, salam sizə zəng edirik, 10 gündür düşə bilmirik yazıb bizə. O bizim problemimiz deyil ki, o dinləyicilərin çoxluğudur. Üstəkən də bir şey soruşum, burada duraq. Bir şey söyləyim, özəlliklə də bir şey söyləyim. Yəni, elə bir yarış deyiləmişəm ki, idmanda xana yarışı, tap yarışı. İdmanla bağlı, bax, bizim bir efirə 30 zəng gəlirsə, onun 15-i xanımdır. Amma reallıqda xanımlar bilir ki, idmanın arası yoxdur. Amma elə bir yarış etmişik ki, yəni, mən bu efirə qoşulmaq istəyirəm, amma idmanla bağlı qoşula bilmirəm deyənlərin o qədər giley güzarını nəzərə almışıq ki, məsəl üçün, mən bilirəm ki, normalda idmanla bağlı yarış etsəkdir. Şəhla xanımlar kimi xanımlar efirə qoşulmazdı ki, mən onu tutmayacam, üstəkində idman yarışıdır, sualıdır, mən neyim? Bilmirəm, efirə qoşula bilmərəm prinsip olacaq. Amma elə etmişik ki, yəni hər kəs qoşulsun, yaş 16-dan ta yuxarıya kimi. Zəngimiz var. Danışaq. Axşamınız xeyir. Salam, axşamınız xeyir. Kimlə danışırıq? Əfqandır. İlk dəfədir mi ünsiyyətdəyə Əfqanla? Bəli. İlk dəfədir mi dinləyir Əfqan? Xeyir. Əfqan, bir şey soruşum sizdən, amma çox xahiş edirəm səmimi cavab verin. Bəli. Bir şey soruşum sizdən, amma səmimi cavab verin. Buyurun. Varmı Azərbaycan televiziya və radiosunda, bəlkə də var mənə xəbərim yoxdur, siz məni məlumatlandırsanız, mən həqiqətən sizə sonsuz təşəkkürümü bildirərəm. Varmı Azərbaycan televiziyasında və hansısa Azərbaycan radiosundakı, bizim kanallarda, radiolardakı 20 dənə, 15 dənə, 30 dənə zəng gəlirsə proqram, onun hamısı qalib olmalıdır. Varmı belə bir şey? Ya, o zaman biz niyə qınanırıq, mən onu çatmır. Tamam. Estağfurullah. Deyin görək, idmanla futbol aramız necədir? Normaldır, yaxşıdır. Hansı komandalar azərkeş deyilir? Real Madrid. Real Madrid-i alqışlayırıq. Hələ, amma ya 50% alqışlayırıq da hələ ki. 50% niyə? Artıq 70-80% demək olar. Yəni, üç biri geri qaytarmaq çox çətindir. Amma heç vaxt demə, heç vaxt. Arxa tullanmamış, hop demə. Amma son dəfə öz meydanında Barcelona'ya 4 top vurmuşdu. Yəni, Real da Barcelona deyil, onu da qeyd edək. Sən get Juventusun acısını, travmını yaşa, matəmini yaşa. Yəni, sən Barsa vinçin olmasın, Barsa sabah daş üstüne daş qoymayacaq içəsin, Stefan. Sən onu görməyəcəksin. Gəl məcdur Ahmədlə. Mən söyləyirəm, Barsa sabah olmayacaq sənsin. Barsona ola bilər sabah heç eləsin, amma yekündə Barsona... Həmə mən onu deyəm, mən... Qardaş, mən neyinirəm ki, iki oyunda gələm, ucuzum, amma yekündə... Hə, real PSG-də də bilmək olmaz. Real PSG-də də bilmək olmaz. Amma yəni, televizyon çox təxsən, onda onda real PSG-də də heç nə bilmək olmaz hələ. Görəydə, görəydə. Neçə naçə? Yəni, çox qalıqda yəni. Var, bəli. 23-25 deməyin. 7. Qulaq asaq. 27. Sonunda ürəyə getdi söhbətidir. Həm real kimi, həm də Juventus kimi qulaq asaq. Cavab səhvdir. Mən əminəm ki,
Bak, bu proses Juventus'a kaynaklanacak. Real'da proses sadece tereddüt içerisinde. U harfi bize lazım değil. Juventus turu keser. Keçmeyecek. Keser. Keçmeyecek. Ben bir daha söyleyeyim. Juventus Tottenham üzerinde nöbeti ben ele aldıysam. Ben 9 milyon halkın içerisinde diyeceğim ki Juventus çok ama çok güçlü komandadır. Her zaman ben onlara hesed aparırım. Dip değilim diyeceğim. Bunu diyeceğim söz. Mart'ın 6'sında, 6'sı mı? 7'sinde diyeceğim. Bəli, 7'si diyebilmeyeceksen, yani 8 diyeceksin. Kadınlar beynəlxalq kadınlar gününde diyeceksin. Bəli. Zümrüt xanım bizi salamlayır. Ve Maral xanım da söylüyor, 100% alqışlayaq Realı, mən də Realı, Real Madrid'i dəstəkləyirəm. Dəstəkləyin Real Madrid'i. Bir xəbər oxuyum siz hörmətli dinləyənlər, Rafael Ağayevdən qızıl medal. Azərbaycan Milli Komandasının və Qəbələ İdman Klubunun karakterisi Rafael Ağayev növbəti uğruna imza atıb. Belə bir xəbər. İdmansımız Birləşmiş Ərəb Əmirliklərinin Dubai şəhərində keçirilən Möhtəbər Karate 1 Premier Ligasında Liga turnirində iştirak edib, 75 kilogram çəki dərəcəsində çıxış edən Ağayev bütün rəqiblərinə qalib gələrək çempion tituluna yiyələnib. Xatırladaq ki, 2018-ci il mövsümünün 7 analoji turnirindən ikincisi olan Dubai mərhələsində 74 ölkədən 626 idmançı qatılıb bu turnirə. Rəhmətliklərimiz dinləyənlər. Hələ ki, Rafael Ağayevdən xəbər var. Zəngimiz var. Salam. Salam, axşamınız xeyir. Kimlə danışırıq? Necəsiz? Sağ olun, siz necəsiz? İlk dəfədir mi ünsiyyətdəyik? Necə? İlk dəfədir mi danışırıq sizlə? Bəli, ilk dəfədir. İlk dəfədir mi dinləyirsiniz? Bəli, ilk dəfədir. Nə ilə məşğulsuz? İşləyirəm. Hansı sahədə? Belə deyim, özəl bir şirkət. Özəl şirkət. Nədir ixtisas olaraq, sahə olaraq nədir? Nədir sizin bu bacarığınız? Kassir. Kassa. Yaxşı pul sayarsınız onda. Demək olar. Sizin olmayan pullar yani. Deyirlər kasterlərə biraz güvən elə bir işdi ki, yəni orada güvən sonsuz olmalıdır da. Qorxmursunuz ki, bir zaman bir saniyə belə olsun güvənimizi itirə bilərsiniz. Yox, əgər mən işimi mükəmməl şəkildə görürəmsə. Əlinizə ən çox aldığınız kassa işinizdə nə qədər pul olur? Ən çox? Hə. Ən çox 100 lirə belə. Nəyin kassasısınız? Ərzaqın mı, paltar mağazasının mı? Yəni, Niyə qiymətlər, ərzaq qiymətləri get-gedə qalxır? Nə baş verir? Məsəl üçün, mən şoka düşdüm o günləri. Bir dənə simitan aldım. Həqiqətən. Yəni, bu qədər də yox yəni. 2 manat 40 qəpiyə balaca bir simitan olar mı Allah aşkına? Simitan çörək yemək istəyirdi, yod olmadı. Qardaş, dedim ondan sonra... Pulumuz çatmadı. Dedim ondan sonra quru çörək yerəm. Yəni, 2 manat 40 qəpiyə balaca simitan olar mı Allah aşkına? Sizdə böyük 2 manat 50 qəpiyə. Hayır, sizdə göz sizə göz daha yaşlı. Siz heç onda... Reklam edin. Özümüz süd məhsulları təqdim edə bilmirik mi? Niyə edə bilmirik? Eləyirik bizim özümüzün... Yaxşı, özümüzün südü nə qədər? Var bilirəm, bizim qiymətləri nə qədədir? Necə? Bizim süd məhsullarının qiymətləri nə qədədir? Fərqli qiymətlərə var, hər qiymətə var. Nə olar amma qiymətləri salın aşağı, bu insanları yazıqdır, nə olar? İnanma olar, bizim əlimizə heç nə gəlmir. Tamam, neçəni aşaq? Maaşı almaqlarından qutarmağı bir olur, o yüzden söyləyirəm. Buradan alırsam... Oradan da qutarır. Maaşı işdə alırsan, ərzaq mağazasında qutarır. Bəli, bəli. Sloganım belədir. Yaxşı, idmanla futbolun arabız necədir? İdmanla üzgəçülə gedirəm. Nəticələriniz var mı? Bəli, var. Nədir nəticələriniz? Gürcistanda olmuşam bir yarışda. Nə gözü? Rusiyada olmuşam. Bəli. Peşəkar mı? Həvəs... Onda peşəkar məşğulsuz. Yox, bir ara əvvəl, yəni belə deyim, uşaq vaxtı peşəkar idi, amma ha. İndi... Yaxşı, siz mağazanızda mı radioyu qulaq asırsınız? Necə? Mağazanızda mı radionu dinləyirsiniz? Bəli. İçəri şəhər dediniz siz mağaza? Yox, statistika. Hə, radionu sən... Hə, bildim. Hə, bizim işin yanında. Yaxşı, o zaman... Bəli, qonşu yox da, indi gələcəm sizə çörək almağa. Sizdə çörək yoxdur. Simitan var amma. Simitan, Yaxşı, çörək yoxdur. O, elə bir mağaza olar mı Allah aşkına orada çörək olmasın? Yox, burada çörək yoxdur. Aptekdə yoxdur məsələn. Bir şey soruşum sizdə. Bir şey soruşum sizdə. Yəni bu mağaza yəni siz qoymusunuz səsi yüksəkdən hamı dinləyir mi yoxsa qulaqçıqla özünüz mü dinləyir? Neçə nəfər var bu dəqiqə mağazada? Bu dəqiqə müdiriyyət, işçilər, bir dəqiqə klientlər. Müdiriyyəti salamlayırıq. Müdiriyyəti başda salamlayırıq. Ondan çörək iyi gəlir. Və bir şey soruşum. Ona deyin ki, qiymətlər biraz aşağı salsın. Nə olar? Siz kütləvi mağazasınız yoxsa sadəcə... Bəli, kütləvi. Bir neçə yerdə bizim filialımız
ideallarımız var. Ha, o başka mesele. Geçek. Yaxşı, bir dənə rəqəm deyin. Müdürümüz nə rəqəmi deyir? Adam müdürün sözünə qulaq asar da. Müdürümüz neçə rəqəmi söyləyir açar? Müdürümüz sağ olsun, məşğulluq gəlin mən özüm. Ha, yaxşı, buyur. 11 rəqəmi. Siz ama birinci dəfə də dinləyirsiniz efiri. Birinci dəfə də bəli. Ha, həftənin 6 günü 20-də dinləyin bizi. Gələn dəfə inanıram simitanımız 2-10'a düşər. Qulaq asaq görək 11-də nə var? Simitanın baxı olduğuna görə mən... Cavab səhvdir. Bəlkə müdür rəqəmi desəydi qalib olan. Q hərfi bizə lazım deyil. Yəni müdür adı deyilən kimi xanım yaddan çıxdı. Bir də bir şey soruşum. Bayaq biz mağazadan bir şey aldıq. Nə deyirik ona? Nə deyirik ona? 70 qəpiyə nə aldıq ona? Nə deyirik? Stiyaşka mı? Nədir o? Yer fındığı. Yer fındığı mı? Ya qardaş, belə şey olar mı? Paketin içində 7-8 dənə yer fındığıdır, 70 qəpiyə. Elə danar. 596-71-04-4 aktivdir. Dənəsi bir çıqqılı, yer fındığı dənəsi 10 qəpiyə düşür onda, mən belə başa düşdüm. İçində 7 dənə idi. 596-71-04-4 aktivdir xanımlar və cənablar. İdmanda xana yox, idmanda tap yarışına, topun axtarışına düşmüşük. Pərvi xanım yazır. Efirin yaraşıqlı və sevimli aparıcıları sizi salamlayıram. Amma xahiş edirəm, gəlin böləyə də. Hansımız daha yaxşı? Ayan xanım yazır, bizi salamlayır. Necəsiz deyir, biz yaxşıyıq. Daha sonra Zümrüt xanım bir daha yazıb. Salam, necəsiz, biz yaxşıyıq. Siz yaxşı olun. Təşəkkürlər. Zəngimiz var. Salam. Əleyküm, salam beşlərdir. 12-si də məndən. Bunu həmişə demişəm, həmişə də deyəcəm. Bərcimiz də qüvvəsindədir, Juventus Tottenham. Əlbəttə ki. İndidən kebab iyi gəlir sizdən. Mən udacam, o deməkdir ki. Yaxşı, bir rəqəm deyin zəhmət olmasa. Amma o vaxtda pizza qalsa. Ya, sus Allah aşkına. Neçə rəqəm açıq? Dəqavor daroji dedik, ustarım bir atalan məkəndə. Bəli. Aha. Xana söyləyin. Xana... Buyur. Qaynanamın adı 22. Belə mi çox istəyirsiniz qaynanamızı? Əlbəttə ki, qanımı verərəm onu. Doğrudan. Gecə 3-də zəng eləsə ki, kürəkəngə mənə su verərsinizmi? 100%. Bir yerdə yaşayırsınız, ona görə deyirsiniz. Uzaq məsafə olsa gəlməzsiniz. Uzaq məsafədəyim. Doğrudan. Qaynanavızı daha çox sevirsiniz, yoxsa qaynatınızı? Qaynatam rəhmətə gedib. Ha, ruhu şəhədə olsun. O zaman qulaqsa qaynatan şərəfinə, qaynanan şərəfinə qulaqsa. 23-dürmü? Bəli. Qulaqsa. Cavab səhvdir. Gələn dəfə baldızınızı falan deyin, onu udarsınız. Minnətdaram. Pərvi xanım yazdı. Deyil, bizə lazım deyil. J hərfi. Biz 23 mü? Bu 23-ə baxın. Bəli. Hə, lazım deyil J hərfi. Qulaq asıq. Deməli, qulaq asıq artıq. Tamam, qulaq asıq. Davam elə. Pərvi xanım söylür ki, hər ikiniz yaraşıqlısınız, amma Maral xanım yazır ki, ən yaraşıqlısı anardır. Haşa. Qonşumdur, ona görə deyil. Ha, o başqa məsələ. Zəngimiz var. Qonşuluqdan bir şey qalmır. Lərmovun hər yerini sökürlər. Təbriz 108-in yolları ümumiyyətlə bərbat. Qazırlar. Bilməm nə axtarırlar. Su da yox idi bugün yeri gəlmişkən. Yox idi? Yox, su tamamilə. O qədər sənə fəq elədi. Suyumuzu da kəzmir. Bir damcı bir su yox idi. Belə şey olar mı Allah aşkına? Bir də metro gedəndə evlər sirkələnir. Ya bu təzə xəbər. Mən yadımda dedik ki, 18 il öncə Lərmov iki dəfə köçəndə, metro keçəndə evimiz sirkələnirdi ki, biz birinci mərtəbə yaşayırıq. Hamımız qaçırdıq, yəni azəzələ. Yəni, mən qardaş dəzələ oturuyum. Öyrəşdiniz sonra. Otur. Hə. Salam. Əleyküm, salam. Əlahətin bəy. Eşidirəm. Simitan yemisiniz mi axırıcıdır? Hər vaxtınız xeyir. Axırın dəfə yox, simitan yemisiniz. Sən deyiləm mən. Küsmür o. Küsən mən. Simitan yemisiniz mi axırın dəfə? Simitan? Yox. Yaxşı. Simitan yox. Üzr istəyirəm. Xama mı? Qaymaq almışdım. Ha, yox, siz, siz yaxşı yaşayırsınız. Yaxşı, yo, yo. Tamam, tamam, gitmeyin, bir rəqəm söyleyeyim. Yani bir rəqəm deyin, ben üzül istedim, söz mü geri getir? Tamam, bir rəqəm deyin. Bir rəqəm ol. Kulağa sağ. Kırmızı don, kulağa sağ. Bize lazım değil, G hərfi. Cevap, səhvdir. Sonra da belə. 596-71-04 aktivdir. Azərbaycan atleti Türkiyədə bürünc medalı qazanıb, hörmətli izləyənlər. Azərbaycan atleti Zəkiyyə Həsənova 60 metr məsafəyə qaçışda 7,45 saniyə nəticə göstərərək 3-cü yer tutub. 60 metr 7,45 saniyə.
Yaxşı qaçır. Qeyd edək ki, Həsənova bu nəticə ilə yanvar ayında özü tərəfindən müəyyənləşdirilən Azərbaycan rekordunu yeniləyib. Qeyd edim ki, Azərbaycan rekordu hörmət edənlər 7.48 saniyə, amma indi 7.45 saniyə nəticə göstərib və öz rekordunu yeniləyib. Zəngimiz var. Salam. Alo, salam. Kimlə danışırıq? Əli ilə danışıram. İlk dəfədir Əli ilə ünsiyyət edirik. Hey, Əli. Buyurun. Rəxana dinə. Xana, istəyirəm 13. Niyə görə 13, Əli? Sadəcə, yoxlamaq istəyirəm. Əli, niyə kefin yoxdur? Nə baş verir? Yox, ana, yaxşıyam. Kefim yaxşıdır. Aha, amma düşüncəlişlə nəsə fikirlirsən? Yorğundur, yorğun. Hə, biraz yorğunluq var. Nə işləyirsən ki, belə yorulursan? Nədir sənin işin? Mən həkim. Nə həkimi? Travmatolog. Hə, bir dəfə danışmışdıq. Hə, yaxşı, mən bir şey soruşum da. İnsanın qolu qırılanda, siz qırılma işlərinə siz baxırsınız da, səhv etmirəmsə. Düzdürmü? Yaxşı, qolu qırılanda, onu dedilər ki, gəl, yapışmır. Nəyə yapışdırır? Nə deyirsən ona? Nəyə yapışdırırlar? Millə yapışdıranda, yapışdırmaq sizə imtina eləsə, insan üçün gələcəkdə problem olurmu, yoxsa yox? Olar, yəni qorxusu yoxdur. Yox, qorxusu, yəni baxır, göstəriş olmalıdır. Məsəl üçün, mən yadımdadır ki, mən bir 10 il bundan öncə qolum qırılanda, mənə edilər, mil qoy, dedim, yox, istəmirəm dünyasında. Amma belə özü bitişəcək, amma bir də görsün, hava soğuyanda sızıldayır. Bunun qorxusu varmı? Mil qoy olsaydı da sızıldayasıydı, bu travmatologiyada yazılmamış burada anındır, yəni sınıflar çox olmuyor. Bitişəndən sonra belə havalar soyuq olanda falan sızıldıysa olur. Amma mən gips falan elədim, yəni sizin dediyiniz kimi elədim, yəni mil falan qoymadım. Düz eləmsən amma. Bəzən olur ki, yəni millə də eləmək olar gipslə də, onu yenə deyirəm göstərişdən asılı. Bəzən isə gips orada kömək olmur, mütləq olur mil qoymur. Yaxşı, bir idmançı, bir futbolçunun qolu qırılırsa, o gipslə futbolu oynaya bilərmi, yoxsa yox? Əlbəttə yox. Yox. Tamam, bir xana söyləyin bizə. 13. 13 az öncə dedilər, uğursuzluğa düçar oldular. Hə, onda 23 olsun. 23-ü də deyiblər. Deyiblər. 30 qalıb mı? 30? Var, aça bilərəm. Açalım. Qulaq asaq, həkim qardaş. Amma pasitlərinə qarşı düşünəm, daha dəqiq olur, Əli bəy. Cavab səhvdir. Alınmadı, bizə lazım deyildi. Yü hərfi 596-7104 aktivdir, xanımlar və cənablar. Qırılıb mı haransa? Qolun, ayağın, baş... qolun, ayağın qırılıb mı? Yox. Şükür Allah. Qırılmasın heç bu. Amin. İdmanda İnstagram səhifəsi var, görüb yaza bilər. İnstagram səhifəsinə bizi tərifləyirlər. Nə, Allah aşkına. Pərvi xanım da yazır ki, mən deyirəm, Elnur yaraşıq oldu. Sağ olun. Hələdi bir salat olmalıdır yəni. Deməli, mən xəbər oxuyum. Azərbaycan idmançısının olimpiyadada böyük slalom yarışına qatılmamasının səbəbi müəyyənləşib hörmət edənlər. Bizi bir idmançı təmsil edir və o nə vaxt yarışacaq, indi sizə söyləyirəm onu. Cənubi Koreyanın Pxyonçxan şəhərində keçirilən 23-cü qış olimpiya oyunlarında Azərbaycanın yeganə təmsilçisi olan Patrik Braksnerin fevralın 18-də dağ xizəyi üzrə böyük slalom yarışında iştirak etməməsinin səbəbi müəyyənləşib. Bu, 26 yaşlı idmançının yalnız slalom yarışına köklənmək istəyi ilə əlaqədardır. Avstriyalı legioner bunu böyük slaloma nəzərən daha çətin yarış olması ilə əlaqələndirib. Fevralın 22-sində keçiriləcək slalom yarışına ümumilikdə 102 idmançı sifariş olunub. Qeyd edək ki, qış olimpiya oyunlarında fevralın 26-sına yekun vurulacaq. Burada söhbət nədən gedir? Slalom yarışı, böyük slalom yarışlarına bizim idmançımız qatılmır, daha çətin yarışdır. O isə daha kiçik yarış olan slalom yarışına köklənib və gücünü itirməmək üçün sırf slalom yarışında iştirak edəcək fevralın 22-sində. Yetər ki medal qazana. Yetər ki. Və hadisi 35-40-cı sırada yarışa başlamalıdır, səhv etmirəmsə. Belə bir məlumat da var ki, 35-ci də olsa yaxşı nəsə olacaq bizim üçün. Bəlkə də. Dişər deməsən xeyir gəlməz prinsipimi? 102 idmançı arasında 35-ci yer. Yaxşı, təbii ki, biz 2-3-lükdə özümüzü görə bilməliyik. 35-ci yerdə deyirlər ki, yaxşı nəsə ola bilər. Zəngimiz var. Alo. Alo. Salam bəy, kimlə danışıram? Neçin necəsiz? Sağ olun, çox sağ olun. Taksi sürücüsü mü? Yox, taksidir. İlk dəfədir mi ünsiyyətdəyik? İlk dəfədir mi dinləyir? Yox, dinləməni dinləmişəm amma... Nə xoş təsadüf, Elçin bəy bugünəymiş? O gün taksi
Çok istedim, düşemedim. Ha, pizza yemediniz de. Elçin Bey... Ben yakınıydım o pizzayı. Neyle meşgul? Yeri gelmişken Nadir Bey yedi pizzanı. Deyin göre... O pizzayı yiyenden sonra zulüm çektik. Onu da diyeyim. Çünkü niye insanları karşı kafil edilir ben onu anlamıyorum. Elçin Bey bir şey sorsun. Neyle meşgulsuz? Şəxsi sürücü. Radyon səsini alın zəhmət olmasa. Mən tamada kimi istəyirəm özümü, onu alın. Bir şey soruşum sizdə. Neçiyədir? 500 manatdır mı? Qiymətlər o şəkildə mi başlayır şəxsi sürücü? Baxıl da 500-dən olur. Siz neçə yüzü qat deyib cirizdə qoyursunuz ayın tamamında? 3-dən oldu bəs eləyir. Yox, 3-dən 100 deyim, mən nə çatdıraram Allah? Nə çatdıraram 3-dən 100-ü? 4 var. Hə, deyil adamın pulunu saymaz da. 100%. Bir bunu mənə çatdıra bilsəydiniz. Yaxşı, hansı komanda yazır ki, şeyirsiz? Real Madrid'ə. Ya, olmadı ki. Ona görə ayalı qazancınız azdı, bax. Yo, onu bilə dedik. Ne, ya, Barsalısız mı? Mənə mi od qoyursunuz? Nədir, realımsız mı? Hansı komanda? Yo, əsildən Barsa'ya, amma yani... Realı, ben bildim ki Realla biraz piyasanın arabası yok. Ha, Barsa. Juventus Tottenham'ı geçer mi Elçin Bey? Geçer. İlk 12-2 oldu. Ha, ilk 12-2 oldu. Benim ağlımda geçebilmeyecek. Bak böyle, böyle konkret hedefe vuranlarla var amda. Yani, yani bunlar fikirlerdi. Ha. Benim fikrimde geçebilmeyecek. Ama gelin hakkını da verey de Tottenham çok güzel oynadı. Bəli. Sabah Bavaria Beşiktaş oyunu ne ola? Beşiktaş. Udar. Bəli. Mən 9 milyonun karşısına söz veririm. Sabah Beşiktaş udmasını belə qoyuram qırağa. Heç içi eləyərsə, mən sizə əla bir kişi ətri verəcəm. Söz. Bir qara qartalı, bir Beşiktaşlı olarak söz verim 9 milyon karşısında. Verməsəm sabahsı gün mənə ağ yün qara səri. Yaxşı mı? Üstə gəldə Tottenham Juventus keçir. Bir rəqəm deyim, bir xana deyim. Neçə qədərdir? 32 kimi. Birdən 32 kimi. Bəli. 26 olsun. Qulaq asaq, 26-ya qulaq asaq. Görək, bizə lazım olan top hərflərindən biri var mı? Topdan biri var mı? Qulaq asaq. Cavab düzdür. Oh! Barsalı ki, Barsa. Şansımız var. Yəni, bircə Barsalılar həmələ. Amma Riyallı dedi, Riyallı. Qardaş, deyim, mən Riyal sən acıqla deyirdi. Bir dəqə. Məni yerimdən tərbədirdi, gördün mü? Hə, siz əla bir hədiyə qazandınız. Təşəkkürlər, prodüsorumuz sizə məlumat verəcək. Bəli. Bizə lazım idi o hərfi və o da 26-daydı xanımlar və cənablar. Artıq bir qalibimiz var. Hə, sonra deyirlər ki, proqramını unutmaq olmaq. Qardaş, nə etməliyəm? Biz gedirik də, bu nə yarışlar deyirik? Topu atırıq, nədə onadır? Bowling. Ticaret mərkəzlərinə gedirik, oynayırıq, top atırıq, aşırıb tulkalar. Nə də o yaşı? Bowling. Hə, bowling, tamam. O, hamısını aşırda bilirmi? Yox. Bəli, aşırda bilirik. Çox nadir hallarda olur da. Sən hamısını nə vaxt aşırdın? Bəli, hamısını aşırdıram. Ha, hər dəfə mi? Hər dəfə. Ya Allah. Yarışa bilərəm. Ya, bilmir ki, Juventuslıdır, qardaş, hörmətli dinləyənlər. Bilmir ki, Juventuslıdır. Juventusda keçəcək. Keçməyəcək. Zaten senden de mercim güvvedir. Böyle bizim mercimiz güvvedir. 596-71-0'dır İdman'da TAP yarışında. Bugün topun aktarışına çıkmışıq. Onu tapdınız. Qaldı ki samitimiz hürmetli dostlar. Baş nazir Qara Kəmər ustası oldu. Qırğızistanın baş naziri Safar İsakov taekwondo üzrə Qara Kəmər ve 7-ci dan sahibi olub. Bu barədə ölkənin rəsmi dövlət saytı məlumat yayıb hörmətli dinləyənlər. Məlumatda Qırğızistanda taekwondo inkişafına verdiyi böyük töhfələrə görə Respublikanın baş naziri Safar İsakova qara kəmər və 7-ci dan ustalıq səviyyəsi təqdim olunub, deyə bildirilib. Hər şey olar. Bəli. İdmanda Instagram səhifəsindən görüb yaza bilərsiniz. Əkbər Şəfaqətov yazıb bizə, Cudo müəllim yazıb bizə. Salam vətən oğulları. Salam gözəl insan. Peşəkar məşqçi. 596-71-0-dır. Aktivdir xanımlar və cənablar. İdmanda TAP yarışında biz çıxmışıq topun axtarışına. Zəngimiz var. Alo. Axşamınız xeyir. Alo, axşamınız xeyir. Kimlə danışırıq? Ruslan. Necəsiz? Çox sağ olun, siz necəsiz? İlk dəfədir mi hissiyyətdə, Ruslan? Yox, ola biz bir 4 adından qabaq qoşulmuşduq. Oo, vaxtı da yazıda saxlamışsınız. Nə ilə məşğulsuz, Ruslan? Sürücüyəm. Şəxsi taksi? Bəli, şəxsi sürücü. Siz ayda neçə manatı qatdeyib çevizdə qoyursunuz? Təbii, nə qoyursunuz? Sirk alsın, öyle mi?
Tamam. Rusman, biz bugün pul sayarız. Hansı komandoyu hazır keşke edeyiz Rusman? Real Madrid'e. Ben şu can terk edeyim. Düz edirsiniz, düz değilsiniz. Barsa yok. Barsa keçer mi Chelsea'ni? Ne diyeceğiz? Barsa Chelsea'ni keçer mi? Biraz çetin mesela. Şimdi desem Real Juventus PSG'yi keçer diyeceksin. Hey göğüde. Biraz çok çetin mesela ya. Real PSG'ni? Real PSG'ni keçer. Ya görsen mi hiç yüreğinin danışırsan? %100. Ya Juventus Tottenham'ı? %100 keçer. Keçmeyin. Yok keçermedi. Juventus keçer. Bir tane burada yakışık razılaştık da. Yoksa hatten ayırırdım seni. Yani Ruslan bir regem dinen ama eriyet ki Juventus kimi uğursuzluğa düşer olmayasın. Yok, ben hara yürüyorum sonra. 17 sebebim satılmadı. Açılmayı, evet, başabilirim. Evet. Dikkatli dinleyinler, fikir verirsen mi? Açın mı 17'ni? Bel bel. Bak bunu yalnız Real ve Juventus'lara seslendireceğim. Kulağa sak. Cevap seftir. 596-71-04'da aktifde aa harfi bize lazım değil. Topun aktarışına çıkmışız. Onu tapıp dinleyicimizin ismini unuttum. Elçiniydi diye sen Sefet Mirem'se bizden ehla bir hediye kazandı. 596-71-04 şey tırfın aktif didmanlı Instagram sayfasından da yazabilirsiniz. Ne kadar yanları beğensem de Tottenham udacaktı Juventus. Bunu yazıp gönderdiler bize. Pervin Hanım yazdı. Bəli. Buradan okuyacağım. Görürsen. Ve izleyirler bizi, herkese selamlayırıq. Daha bir haber okuyayım size, hörmət edilenler. Real Betis'i məğlub ederek La Liga'da 6000. Golunu vurub. Futbol üzere İspanya Çempionatının 24. turunda Betis öz meydanında Madrid Real'ını kabul edib. Görüş qonaqların 500 hesabı qələbəsilə başladı. Yani Real oyunlarına fikir verirsen ise gol vurur ama gol da bırakır. Müdafiəsi öyle de güclü değil. Zengimiz var. Alo. Alo. Salam. Salam. Necəsiz? Çok sağ ol, yaxşıyam. Siz? Dinamik Hanım'ın adı nədir? Salə. Her defa danıştığımız Risale. Yok, iki defa zeng edeceğim. Risale Hanım, hardan yığırsınız bize? Ben hal-hazırda işleyem. Harda işleyirsiniz? Basitkada. Ha, o hanımın yanındaki kassir. Ben işe ulaşıyorum. Bir yerde ne kadar kassir işleyir? Nece? Bir mağazada neçe kassir var? Ben kassirdim, ben gastronomum. Ne? Ne? Gastronom. O ne? Diyeceğim, o ne hanımene gülecek? O ne? Gastronom. Ya bildim yani, işinizin merzi nedir? Kusurum ne bu? Hay ne bizi niye çetine salırsa? Gastronom yok. Yani o şöbeye bakırsın. Gastrontolog ne bileyim ya bizi niye ile çetine salırsın? Kalbasaya bakıram ve salam. O da bahalı yani. Ya ben onun bahalılığını yok. Bir tane sevimli cevap verin. Bundan da ben size hediye vereceğim. Söz veririm ama ben sevimli cevap verin. Sizde terkibinde domuz eti olmayan kalbasa var mı? Ama düz değil. Ama düz değil. Var. Kıymetin... Ya toyon malatın demire. Kalbası yani domuz eti yoktu. Yok. Neçiye de onun kıymeti? Kilosu da 10 bana. Yaxşı. Hediye vermirəm, fikrimi değiştim. bir rəqəm deyim. Siz de basketbolçu olarsınız yəqin. Yox. Nəcəb müdüriyyət mağazada radyonu söndürmür? Yaxşı, mənim maraqlı ki, qardaş, bura radyo, bura niyə bura mağaza, niyə radyoyu qulaq asırsınız? Müdüriyet bizim efiri dinleyir mi şahsen özü? Ha dinleyir. Ne diyor? Bir uşağa ne danışırıyor orada? Öyle diyor öyle mi? Başa düşmür. Yani biz Fransızca mı danışırız Allah aşkına? Biz ne dille danışırız? Fransızca mı danışırız başa düşmür? Yoksa sizin müdüriyetiniz Azerbaycan vatandaşı değil mi? Yok eşit mi de yani o kadar. Ha eşit mi? Ne o pul sayır. Ne vaxtdan da bize kulak asırsınız ümumiyyətle? İki defa de kulak asırsınız. Her defa mağazanızda 104 FM olsun. Yoxsa sizden alışveriş etmeyeceği. Yaxşı deyin bir xana. 29. Qulaq asaq. İki xanım bir hediye kazana bilmək. Qulaq asaq. Kalbasaları baxa-baxa satmaqla deyilir. Hələ Semetan demirsən. Nədir? Ana! Nə gülürsən? Ay yaxşı. Asama mikrofonu. Mənim günahım nədir görəsən, mən çox maraqlı. 596-71-04 aktivdir hanımlar və cənablar. İdmanda tap yarışında topun axtarışına çıkmışıq. Saat 21 kimi burada İdmanda Instagram səhifəsindən görüb yazada bilərsiniz.
Qolları mən söylədim 5-3 oyun yekunlaşıb. Qısa olaraq söyləyim ki, Asensio'nun ikinci qolu 6000-ci yubiley qolu olub, hörmətli dinləyənlər. Real 45 xallı İspanya çempionatında 4-cü pilədə qərarlaşıb, Betis sizə 33 xallı 9-cu pilədə qərarlaşıb. Zəngimiz var. Alo. Alo. Salam bəy, kimlə danışıram? Fəram bəy. Fəram bəy, necəsiz? İlk dəfədir mi ünsiyyətdəyik? Bəli. İlk dəfədir mi dinləyirsiniz? Bəli. Yox, dinləyirik dinləməklə, sadəcə ilk dəfə danışıram. Nə xoş təsadüf, nə ilə məşğulsuz? Belə deyək də, madar işləyirik də, firmanın mallarını satırıq. Hə, Allah işimizi avand eləsi. Simitan satarsınız, baxmayın, simitan paylayarsınız. Nə paylıyorsunuz? Makaron. Yox, makaronlarla işim yoxdur. Orada qiymət münasibdir, səhv eləmirəmsə. Əgər qaldırmamışsınızsa, bilmirəm. Münasibdir. Hə. Yaxşı, hansı komanda yazır ki, şey yiyirsiniz? Beşiktaş. Ooo, bir alqış alır. Təbii alqış və təbii olmayan alqış. Ver də, niyə pahalı deyirsiniz? Yuventus desək, çoxdan verir. Bir dəqiqə. Ver, tez ol. Evdar proqramı bağlayayım. Ya, bağlamasın, ver, getsin. Bir dəqiqə gözləyin. Hə, onu nədir, sərkim? Nə yaxşı, mən bir qara qarta tapdım. Əla, sabah Bavariya Beşiktaş nə olar? Məndim 3-1. Kim udar, Bavariya mı? Beşiktaş. Yəkər, reallıqdan olur. Yaxşı, bir şey soru, sizə də söyləyim. Sabah əgər Beşiktaşın oyunu ən azı heç-heç olsa, Beşiktaşa məxsus xüsusi hədiyələr sizə təqdim edəcəm, söz verirəm. Saat, çaşqa, burluq, çaşqa, papaq, qabı, papaq, mayka, hər şey, stəkan, burluq, hər şey. Üstə gəldə sizə ətir verəcəm. Üstünüzə vurub Beşiktaşın qoxusunu alarsınız. İnşallah. Nömrəniz də bizim prodüserdadır. Yaxşı bir rəqəm deyil. 18 atılır. Yox, aça bilərəm. 18 atılır. Qulağa sal, görəyək 18-də nə var. Çox istəyərdim sabah Beşiktaş ən az etkiş eləsin. Səhvdir. Onu hamımız istəyirik. Həqiqətən. Bizə ə hərfi lazım deyil. 596-71-04 aktivdir xanımlar və cənablar. İdmanlı İnstagram səhifəsindən görüb yaza bilərsiniz. 596-71-04 aktivdir. İndi isə anonsların zamanıdır.